yolla verdiyimiz xəbərlərə görə erməni vandalları kanalımıza dayanmadan şikayət atırlar. Kanal dəstək üçün videonu maksimum bəyənin və kanala abunə olun. Çox müsbət haldır ki, tip sisteminin professionallığı sahəsində silahlı qüvvələrin şəxsi heyətində yoluxma halları baş verməmişdi. Ox24.com xəbər verir ki, bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində deyib. O bildirib ki, silahlı qüvvələrin şəxsi heyətinin tərkibinə daxil edilən hər kəs testdən keçirilir. Tibbi personalın yükünün qarşısını almaq üçün məsuliyyət göstərmək vacibdir. Yaralı əskərlərimizin koronavirusa yoluxmasının qarşısını almaq da tip sisteminin məsuliyyətidir. Hikmət Hacıyev qeyd edib ki, son günlərdə özünü müalicə hallarının sayı artıb. Son məqamda xəstəxanaya müraciət edirlər ki, bu da çətinliklər yaradır. Təkcə Azərbaycanda deyil, bu dünyada baş verməkdədir. Vaksinin alınması istiqamətində işlər həyata keçirilir. Beynəlxalq müstəvidə BMT-nin koronavirusa qarşı xüsusi sessiyasının həyata keçirilməsi üçün müşavirə keçirilib. Sessiya ümumi müzakirələr çərçivəsində segmentinin 3-4 dekabrda keçirilməsi gözlənilir. Ermənistan ordusunun general polkovniki sabiq baş qərargah rəisi Movzes Akopyan geniş açıqlamalar verib. Yeni Sabah xəbər verir ki, o Qarabağ döyüşləri sırasında ordudakı dəhşətli faktlardan danışıb. Döyüşlərin 5-ci günü artıq 1500 fərarimiz var idi. Onlar müəyyən ərazidə saxlanılır, onlara yemək payları ayrılırdı. Həmin fərarilər məqsədli şəkildə Ermənistana buraxılmırdı ki, insanlarda çaşqınlıq yaranmasın. Həmin fərarilər kim idi? Nəinki könüllülər, həmçinin əskər və zabitlər də bu siyahidə idi. Modernazın yazdığına görə Akopyan 2018-ci ilin mayında Paşinyan hakimiyyətə gələn zaman baş qərargah rəisi postuna ən hazırlıqsız generalı Artak Davtyanı təyin etməsini pisləyib. General Polkovnikin fikrincə Paşinyan hökuməti Müdafiə Nazirliyi və baş qərargahda işçilərin sayı 3 dəfə artırılsa da döyüş generallarının sayının azaldıldığını əlavə edib. Müdafiə Nazirliyinin vahid informasiya mərkəzi ictimaiyyətə cəbhədə baş verənlərlə bağlı məlumat verməli idi. Qaydaya görə belə mərkəzlər 30% yalan və 70% doğru məlumat yaymalı idi. Amma bizim mərkəzin yalanları 100% ötüb keçmişdi. Məhz buna görə insanlar üç tərəfli razılaşma barədə eşidəndə belə çaşqınlıq yaranmışdı. Son günlər Azərbaycanın Şimali Kiprin müstəqilliyini tanıyacağı ilə bağlı fikirlər səslənir. Hətta ölkə prezidenti Erkin Tatarın Azərbaycana səfərinin gözlənildiyi barədə məlumatlar yayılıb. Siyasi şərhçilər iddia edirlər ki, bu məsələ Fransa və Niderlandın Avropa İttifaqını Dağlıq Qarabağdakı Qondarma Respublikanın müstəqilliyini tanımağa məcbur etməsi ilə bağlıdır. Sözü gedən məsələ ətrafında Yeni Sabah Azda danışan Vətəndaş Həmrəyliyi Partiyasının sədri Millət Vəkili Sabir Rüstəmxanlı vurğulayıb ki, Fransanın hansı addım atmasından asılı olmayaraq, Azərbaycan Şimali Kiprin müstəqilliyini tanıya bilər. Şimali Kipr neçə ildir ki, müstəqil bir dövlətdir, amma Dağlıq Qarabağ heç vaxt bu şəkildə mövcud olmayıb. Sadəcə Azərbaycan Respublikası öz daxilində 1923-cü ildə Dağlıq Qarabağa muxtariyyət verdi, amma 1988-ci ildə onun Ermənistana birləşmə iddiası ortaya atıldıqdan sonra muxtariyyət hüququ tamamilə itirildi. Hazırda elə bir vilayət yoxdur. Deputat qeyd edib ki, bu qədər qan töküldükdən sonra Azərbaycan təzədən ona hər hansı status verə bilməz. Bir ovuc adam özləri üçün nəsə düşünüb belə bir qondarma dövlət yaratmaq istəyirdi. Amma onu da son müharibə ləğv etdi. Hazırda heç belə söhbət yoxdur. Ona görə də Dağlıq Qarabağ məsələsini Kipr və ya başqa bu kimi məsələlərlə bir tərəziyə qoymağın mənası yoxdur. Vladimir Putinin Rusiya 24 kanalına verdiyi müsahibə Azərbaycan və Ermənistanda ciddi müzakirə obyektinə çevrilib. Ermənistanda bəzi siyasi dairələr hesab edirlər ki, Rusiya Qarabağı imperiya niyyətləri üçün siyasi poligona çevirib və yaxın gələcəkdə əraziyə əlavə qoşunlar cəlb etməklə Rus əskərlərinin sayını 15-16 minə çatdıracaq.
Yeni Sabah haber verir ki, bunu politolog Natiq Miri deyib. O qeyd edib ki, Azərbaycanda isə müxalifət adına iddia edən bəzi siyasi çevrələr Putinin açıqlamalarına daha detallı yanaşırlar. Məsələn, onlar iddia edirlər ki, hələlik Putinin açıqlamasına bir mənalı münasibət bildirmək prosesə zərər verə bilər. Ona görə də dekabrın 1-nə qədər Kəlbəcər, Ağdam və Laçının boşaldılmasını gözləmək lazımdır. Ancaq bu fikirdə Putinin Azərbaycanın maraqlarına uyğun olmayan sözləri ilə 3 rayonun boşaldılmasının hansı əlaqəsində olması anlaşılan deyil. Bəyanata görə 3 rayonun boşaldılması Rusiyanın üzərinə götürdüyü öhdəlikdir və bunu yerinə yetirilməməsi Rusiyaya nəinki heç nə qazandırmayacaq. Əksinə, Rusiyanın missiyasının uğursuzluğunu ortaya qoyacaq ki, nəticə itibarilə də bu missiyanı Azərbaycan ordusu yerinə yetirmək məcburiyyətində qalacaq. Bu haqda Türkiyənin Müdafiə Naziri Hulusi Akar da missiyanın yerinə yetirilmədiyi təqdirdə müharibənin yenidən başlanacağına deyib. Belə bir vəziyyətin isə Rusiyanın maraqlarına uyğun olmadığı şübhə yaratmır. Ona görə də 3 rayonun boşaldılması Rusiya üçün zərurətə çevrilib və bir siyasət adamının Putinin açıqlamasına münasibət bildirməsinə də heç bir şəkildə əngəl yoxdur. Başqa bir siyasət adamı da Rusiya qoşunlarının Qarabağa gəlməsinin məqsəd deyil, vasitə olduğunu iddia edir. Hesab edir ki, müharibəni dayandıran Rusiya sülhməramları deyil, Ermənistan ordusunun müharibəni davam etdirə bilməməsidir. Ancaq reallıq isə bunun əksini diktə edir. Əvvəla, Rusiya Ermənistan ordusunun darmadağın edilməsində ona görə maraqlı deyil ki, belə vəziyyət Xankəndi də daxil olmaqla Qarabağ torpaqlarının azad olunmasına gətirəcəkdir və bu durum Rusiyanın təzyiq imkanlarını tükətməklə bərabər Qarabağa sülhməramlı statusunda müdaxiləsinə də ehtiyac qalmayacaqdır. İkincisi, Rusiya hələ müharibə başlamamışdan öncə Lavrovun timsalında sülhməramlı qüvvələrin Qarabağa gəlməsini tələb edirdi. Ekspertin sözlərinə görə Putinin açıqlamasından da aydın oldu ki, müharibənin dayandırılması ilə bağlı bəyanat hələ oktyabrın 19-20-sində münaqişə tərəflərinə təklif olunub. Azərbaycan tərəfi imzalamağı qəbul etsə də, Ermənistan tərəfi qəbul etməyib. Paşinyan açıqlamasında bunu Şuşanın döyüşsüz boşaldılmasına razı olmadığı üçün etdiyini bildirmişdi. Üçüncüsü, Rusiyanın geosiyasi niyyətləri təkcə Qarabağa sülhməramlı kimi gəlməklə Ermənistanı xilas etmək qədər kiçik deyil, daha genişdir. Bir sözlə, Rusiyanın Qarabağda hərbi varlığı vasitə deyil, məqsəddir və daha böyük geosiyasi niyyətlərə xidmət edir. Çox keçməz ki, birlikdə bu niyyətlərin işartılarını görməyə başlayacağıq. Sosial şəbəkələrdə və bəzi kütləvi informasiya vasitələrində Şirvan şəhər mərkəzi xəstəxanasına yaralı, huşsuz vəziyyətdə əskər və hərbçilərin gətirildiyinə dair yayılan məlumatlar həqiqəti əks etdirmir. Bu barədə Yeni Sabahda Tibbi Ərazi Bölmələrinin İdarəetmə Birliyinin departament müdürü Aygün Əliyeva bildirib. O qeyd edib ki, hazırda Şirvan şəhər mərkəzi xəstəxanasında qələbəmizlə yekunlaşan vətən müharibəsində yaralanan hərbçilərimiz var və onlar müvafiq olaraq müayinə və müalicə olunur. Lakin həmin hərbçilərimizin yaddaşı ilə bağlı hər hansı bir problem yoxdur. COVID-19 pandemiyası ilə əlaqədar yaxınları ilə görüşmək imkanları məhdudlaşdırılsa da, mütəmadi olaraq telefon vasitəsilə əlaqə saxlayırlar. Bir daha belə əsassız informasiyalar yayan kimləri, kütləvi informasiya vasitələri haqqında Azərbaycan Respublikası qanununun müddəalarına riayət etməyə, sosial şəbəkə istifadəçilərini isə vətəndaş məsuliyyəti nümayiş etdirməyə çağırırıq. Bu həssas dövrdə həqiqəti əks etdirməyən, dəqiqləşdirilməmiş məlumatları yaymaqla hərbçilərin ailələrinə qarşı mənəvi haqsızlıq etməməyi xahiş edirik. Onu da qeyd edək ki, hazırda məsələ ilə bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Hazırda dünyada yeni növ koronavirus infeksiyasına yüksək yoluxma dinamikası müşahidə olunmaqdadır. Bu səbəbdən virusun geniş yayılmasının qarşısının alınması üzrə müvafiq tədbirlər həyata keçirilir. Bir çox ölkələr sərt karantin qaydaları tətbiq edir. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabahza verilən məlumata görə, Azərbaycanda virusun yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə ölkə ərazisində xüsusi karantin rejimini müddət
müddəti 2020-ci il 28 dekabr saat 6-ya dək uzadılır. Bununla belə, son günlərdə COVID-19 virusuna yüksək yoluxma dinamikası qeydə alındığından aşağıdakı qadağaların tətbiq edilməsinə qərar verilib. Sərt karantin rejimi tətbiq edilən Şəki, Lənkəran şəhərləri, Qax, Zaqatala, Biləsuvar, Cəlilabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarında bu tədbirlərin müddəti 2020-ci il 7 dekabr saat 6-ya dək uzadılır. Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq olunan məhdudiyyət 2020-ci il 28 dekabr saat 6-ya dək uzadılır. 2020-ci il 21 noyabr saat 00-dan 28 dekabr saat 6-ya dək bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. 2020-ci il 21 noyabr saat 00-dan 28 dekabr saat 6-ya dək şənbə və bazar günləri həyati əhəmiyyət kəsb edən fəaliyyət növləri, o cümlədən aptek və ərzaq mağazaları istisna olmaqla digər bütün sahələr üzrə yerində xidmətlər dayandırılır. 2020-ci il 21 noyabr tarixindən etibarən xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi hesab edilir. Maskalardan istifadə qaydalarına nəzarət rejimi daha da sərtləşdirilir. Xatırladırıq ki, müvafiq yerlərdə tibbi maskadan istifadə olunmaması və ya tələb olunan normalara uyğun taxılmaması qanunla müəyyən edilmiş qaydada məsuliyyət yaradır. Dünyada, o cümlədən Azərbaycandakı mövcud sanitar epidemioloji vəziyyəti nəzərə alaraq yüksək risk qrupuna daxil olan 65 yaşdan yuxarı şəxslərin zərurət yaranmadan yaşayış yerlərini tərk etməmələri tövsiyə olunur. Həmçinin özəl sektorda və digər sahələrdə fəaliyyət göstərən qurum və təşkilatlara da işçilərin say həddinin 30%-ədək azaldılması və digər əməkdaşların məsafədən iş rejiminə keçirilməsi tövsiyə edilir. Bir daha bütün şəxsləri COVID-19 virusu ilə mübarizədə mövcud karantin tələblərinə ciddi riayət etməyə, zərurət olmadıqda kənar şəxslərlə təmaslardan yayınmağa, qapalı və açıq məkanlarda sosial məsafəyə əməl etməyə çağırırıq. Qərarda bildirilib.